Rəmis Mehdiyevin köməkçisi Eldar Əmirovun həbsinin təfərrüatları məlum olub. APA televiziyası lentazəsinədən xəbər verir ki, Eldar Əmirov ötən həftə Band Hotel tərəfindən saxlanılıb. Onun barəsində çoxsaylı şikayətlər olub. Şikayətlər əsasən Eldar Əmirovun işə düzəltmə adı ilə pul yığması ilə bağlıdır. İdeya olunur ki, o pulla şəh adam düzəldirmiş, lakin Eldar Əmirovun başqa əməllərinin də üstünə açıldığı istisna edilmir. Əldə etdiyimiz daha bir məlumata görə isə Eldar Əmirov barəsində artıq məhkəmə qərarı var. Belə ki, Nərmanov rayon məhkəməsinin qərarı ilə Eldar Əmirov barəsində 30 sutka həbs qərarı çıxarılıb.